Əlillərə verilən müavinətin miqdarı aşağıdır. Olmaz ki, müavinət verəndə sosial vəziyyət nəzərə alınsın. Gün ərzində gördüyümüz yuxuların təsirində oluruq. Bunları aradan necə qaldırmaq olar? Qışda ev günlərinə necə su verək ki, su olmasın? Heykəltaraş olmaq istəyirəm özüm. Bunun üçün nə etməliyəm? Hara müraciət etsəm daha məqsədə uyğun olar. Fiziki məhdudiyyətli şəxslərə verilən təqaüdün məbləği həmişə gündəmdədir. Amma təcrübə göstərir ki, əlillərə dəstək üçün başqa bir yol da var. İmkanlı ailələri təqaüddən məhrum etmək və bunun hesabına az imkanlı ailələrə verilən təqaüdü artırmaq. Sıradakı tamaşaçı da diqqəti əlillərin sosial vəziyyətinə çəkdi. Əlillərə verilən müavinətin miqdarı aşağıdır. Olmaz ki, müavinət verəndə sosial vəziyyət nəzərə alınsın. Bu günləri demək məsələnin qoyuluşu elədir ki, təkcə fiziki qüsura yox, eyni zamanda o ailənin sosial durumuna görə onlara demək həmin müavinətlər verilsin. Və belə olan təqdirdə müavinət verən adamların, müavinət alanların sayı azala bilər, amma müavinətin həcmi arta bilər. Təsəvvür edin ki, böyük imkanları olan bir ailədə xəstə uşaq var. Bunun invalidlik, əlillik dərəcəsi var. Bunun əlillik dərəcəsində qədər məsələn buna 150 manat müavinəti, 70 manat mı, nə qədərsə indi orada müavinətlik dərəcəsi var. O qədər vəsait verilir. Amma bunun atasının aldığı əmək haqqı ayda məsələn 3000 manatdır və ya sahibkardır. Buna o verilən 100 manata ehtiyac varmı? Amma digər bir ailədə isə heç kim işləmir. Ailənin durumu çox ağırdır. Orada da belə bir insan var, onun da birinci qrup əlilliyi var. Və mən düşünürəm ki, ədalətli o olar ki, bu ailənin uşağına iki dəfə artıq müavinət verilsin, o bursa ailəyə isə verilməsin. Bax, təxminən bunun loru, kobud interpretasiyası budur, bunun izahı bu cürdür. Amma bütövlükdə, gələcəkdə, Azərbaycanda da belə bir fikir var ki, əlillik dərəcəsini fiziki qüsur başda nəzərə alınmaqla yox, fiziki qüsurdan yanaşı sosial durumun da nəzərə alınmasıdır. Belə bir demək baxış bugün var. Ola bilər ki, yaxın gələcəkdə biz qanunlarda buna uyğun olan dəyişiklik edəcəyik. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində yeni sistem qurulur. Elektron münasibət. Yəni artıq vətəndaş telefon nömrəsini verir, elektron müraciət edir telefonla, internetlə, saytlar vasitəsilə. Və o eyni zamanda dövlətin məmuru da onu o cür gedir, araşdırır, öyrənir. Və o cür də elektron qayda ilə buna məlumat verilir ki, sənə düşür, sənə düşmür. Yəni bu baxımdan da bu günləri bizdə burada şəffaflıq artır. Və bunların hesabına da biz bəzən veriləsi mümkün olmayan, o adama ki, verilməməlidir, kimə çatırdısa onun qabağını alır. Gün ərzində gördüyümüz yuxuların təsirində oluruq. Bunları aradan necə qaldırmaq olar? Yuxular bizim düşüncələrimizin, gün ərzində gördüklərimizin nəticəsidir, şuurumuzun və şuuraltımızın. Bəzən elə bir şey var ki, heç biz onu düşünməmişik, amma yuxuda gördük. Niyə? Çünki şuuraltı olaraq biz bunu hiss edirik, şuuraltı olaraq görürük, şuuraltı olaraq düşünürük və həmən yuxumuzda öz inkasını verir təbii ki. Əsla və əsla yuxunu gördüyünüz an müsbət tərəflərini işıqlandıracaqsınız, mənfi tərəflərinizi həyatınızdan siləcəksiniz. Niyə görə? Çünki yuxu elə bir şeydir ki, insana yaxındır, doğmadır. Oradan çıxartdığınız müsbət nəticələr həmişə həyatımıza yansıyır. Çünki özümüzə proqram veririk. Mənim həyatım belə olacaq deyə mən bu yuxunu gördüm. Mənfi şeyləri həyatımıza niyə çıxardım? Ona görə ki, yuxuda görmüşəmsə olmayacaq deməkdir. Yəni, belə bir proqram verin özünüzə. Onda görəcəksiniz ki, nə qədər həyatınız uğurlu olacaq. Tutalım ki, bugün gün ərzində bütün günü siz ölüm səhnənizi düşünsəniz və yaxud da ki, toy səhnənizi düşünsəniz, iki gün sonra yuxunuzda onun təsirini görəcəksiniz. İstəsələr bir eksperiment eləsinlər. Yəni, düşüncələrimizin yaxın gələcəkdə və ya uzaq gələcəkdə inikasıdır. Bəzən məsələn bir düşüncə düşünürük, amma üstündən bir il keçir o yuxunu görürük. Və deyirik ki, mən bunu düşünmüşdüm, axı yuxuda da gördüm. Niyə? Uzaq gələcəyə təsadüf elədi bunu görməyimiz. Sadəcə o yuxulardan bəhrələnmək lazımdır.
qışda ev günlərinə necə su verək ki, su olmasın. Əgər bitki quraqlıq bitkidirsə, bitkicidirsə, təbii ki, onun suyu az verilməlidir. Çünki tutaq ki, səhra bitkiləri, onlar qumda bitirlər. Onların kök sistemi çox balaca olur, çünki onlar qumdan heç bir şey içmirlər. Ancaq onlar gecənin, səhərin o temperatur fərqindən əmələ gələn şehdən, kaktuslar və sukulentlər. Onlar o şeh çökür üstlərini, onu içirlər. Kökləri ona görə, misal üçün, bəzi insanlarda böyük səhvlər olur. Kaktus, yumruq boyda kaktusu, tutaq ki, vedrə boyda dipçəyə əkirlər. Olmaz, çünki kaktusun kökü özündən 10 dəfə azdır. Kök sistemi, əgər kaktus yumruq boydadırsa, kök sistemi şabalıd boyda olur. Ona görə yumruqdan balaca bir dipçəyə əkmək lazımdır ki, o bitki orada normal həmin o su varma zamanı, normal içsin, artıq su qalıb onun dibini çürütməsin. Su varmanın mövsümə aid inkişafına əlaqəli qaydaları var. Hal-hazırda qış aylarıdır, qışda su varmanı azaltmaq lazımdır. Evin içində olan bitki gün işığını düzgün almır vətəninə uyğun olaraq. Bununla əlaqəli suyu az vermək lazımdır. Eyni zamanda da çoxu bitkini pəncərə altına qoyur, altda radiatordan isti qalxır, onu tez qurudur. Mən məsləhət görərdim ki, qışda 10 gündə bir dəfə bitkilərin hamısını aparmaq, vanna otağına aparıb, vannanın içinə düzmək və yuxarıdan ilıq suyla bütün həm yarpaqlarını yumaq, həm su varmaq, gözləmək ki, bütün su çöksün bir saatdan sonra yenə də aparıb yerinə qoymaq. Su varma zamanı dipçəy altında su qalmamalıdır. Bu, böyük şərtdir, çünki artıq doymuş torpaq, sudan doymuş torpağın altında su qalsa, dipçəy altında, o torpaqda çürüntü başlayacaq. Heykəltıraş olmaq istəyirəm özüm. Bunun üçün nə etməliyəm? Hara müraciət etsəm, daha məqsədə uyğun olar. Ümumiyyətcə, bu sənət fiziki güc, əzmkarlıq tələb edir. Yəni ki, bunu bütün həvəskarlar bilsin. Yəni, bu asan başa gələn bir şeydir. Ən azından plastinli qinli əzmə üçün. Ondan sonra bu sənətə elə bir sevgi olmalıdır ki, olur, adətən bir də görsən, həvəskar olur, amma gilə gəlib çıxanda biraz belə bitər, bir, necə deyim sizə, qəbul eləyə bilmir onu, biraz çirk kimi qəbul eləyir. Ancaq ki, birinci növbədə o mənəvi hazırlıq olmalıdır insanda. Ümumiyyətcə, istək olmalıdır. Və özün aldatmamalıdır, dərindən düşünməlidir ki, bu doğrudan da mənə lazımdır ya yox. Çoxlu vaxt tələb eləyir, illər tələb eləyir ki, insan püxtələşsin. Yəni, kim ki fikirləşir ki, az bir vaxtda, məsəl üçün, hansısa bir göstəricin olacaq, nəticə əldə eləyəcəm, yalan məsələdir. Gənc heykəltaraş və yaxud da maraqlanan bir şəxs birinci dərnəklərə üst tutmalıdır və orada profesional formada bu sənətin xırdalıqlarını, misal üçün, hansısa suallarını tamam eləməlidir. Ona görə ki, öz başva, misal üçün, indi şükür Allah hər şey satılır, hər bir şey var. Plastilin də tapmaq olur, gil də tapmaq olur, bütün o konstruktiv nə detallar varsa, hamısı, misal üçün, əldə eləmək olur. Sadəcə söhbət ondan gedir ki, onu əldə eləyib, ortaya bir şey çıxarmaq olmur. Ona görə ki, müəllim məsələsi vacibdir. Necə ki, hər bir elmdə, sənətdə. İndi texnikumumuz da var, misal üçün, orada müəyyən yaşa kimi texnikumda oxumaq lazımdır. Yəni, bir etapdır da, bunlar hamısı keçilməlidir. Ki, mükəmməl formada siz bu sənəti əldə eləyəsiniz. Növbəti buraxılışda evdə istifadə etdiyimiz təmizlik vasitələrinin dəriyə zərərindən danışacağıq. Bizi izləyin.